Arx nöqtəz olaraq son dəqiqə xəbərini nəzərinizə çatdırırıq. Azərbaycan-Ermənistan sərhədində vəziyyət yenidən gərginləşdi. İndi isə daha ətraflı. Azərbaycan və Ermənistan qoşunlarının təmas xəttində vəziyyət stabil gərgin olaraq qalır. Cəbhənin müxtəlif istiqamətlərində düşmən tərəfindən atıcı silahlardan istifadə olunmaqla atəşkəs rejimi pozulur. Bununla bağlı Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi polkovnik Vaqif Cərahlı məlumat verib. Düşmənin ön xəttdə fəallığının qarşısı bölmələrimiz tərəfindən alınır. Görülən qabaqlayıcı tədbirlər nəticəsində Ermənistan ordusunun 2 hərbi qulluqçusu ağır yaralanıb.